Masallı rayonun Ləngan kənd ərazisində zəncirvari yol qəzası baş verib. İlkin ehtimala görə Tofiq Əliyevin idarə etdiyi Hyundai markalı avtomobillə eyni istiqamətdə hərəkətdə olan Allahyar Ağazadənin idarə etdiyi Mercedes markalı minik avtomobili toquşub. Toquşmadan sonra Hyundai idarəetməni itirərək çiyələk sahəsindən qayıdan fəhlələri yığıb yola çıxmaqda olan Yadigar Qəmbərovun sükan arxasında olduğu Mercedes markalı mikro avtobusa dəyib. Nəticədə Masallı rayon sakinləri olan sürücü və sərnişinlər ümumilikdə 23 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Ümumilikdə xəsarət alanlardan 7-sinin vəziyyəti ağır, digərlərinin isə orta ağır qiymətləndirilir. Qəzanın necə baş verməsi daha dəqiq araşdırmalardan sonra bilinəcək. Şeylər getmişdir, qaz eldə bilmədim hansı vurdu, ancaq onda gördü ki, aşmışıq hamımız. Bilmirəm, çox idi adam, amma bizi başqa oğlan aparmışdı. Bizi yola çıxardı, dedi ki, biz o maşınla minirik. Piyada getməyik, xanım minin, mən sizi çıxardım. Xəstələrdən 2 nəfər, Qəqrova Sevər Mirtağ qızı, 91-ci il Şərəfə kənd sakini, Əliyeva Fəxriyə Adna qızı, 1974-cü il Masallı sakini, Bakı şəhərində yerləşən, paytaxtımızda yerləşən xəstəxanalara təxliyə olunmuşdur. Bundan başqa bir xəstə vəziyyəti ağırdır, müştərək travma xəstəxanamızın reanimasiya şöbəsində yerləşdirilmişdir. Travmatoloji şöbəsində 5 xəstə stasionar müalicə alır, onların vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.